Bu asılı olacaq, bu asılı olacaq Türkiyənin və ya Rusiyanın həmin televiziya şirkətlərinin müraciətinə və maraqlarına uyğun olaraq. Biz bir sıra kanalları test rejimində özümüz qaldırmışıq, bir sıra kanallara şərait yaratmışıq. İndi gələcəkdə hər bir televiziya şirkəti müqavilə bağlayıb Azər Kosmosla rəsmi müqavilə bağlayıb ödənişini aparacaqsa, o kanallara qalxmış olacaq bizim televiziyaya.